Salam əziz izləyicilər, mən Aytaç Rızayeva, Bakı şəhəri 24 nömrə tam orta məktəbin informatika müəllimi. Bugün sizə 11-ci sinif dərsliyində yer alan şəbəkə texnologiyaları haqqında informasiya verəcəyim. Şəbəkələrin qurulmasında istifadə olunan aparat və proqram vasitələri, şəbəkə texnologiyaları nədir? Lokal şəbəkələrin idarə edilməsi üçün yaradılmış proqramlar toplusuna şəbəkə proqram təminatı deyilir. Bu tip məşhur şəbəkə proqram təminatını biz Microsoft Network-ı misal göstərə bilərik. Şəkildə göstərdiyimiz texnologiya OTP Unified Deposit Rate ekranlaşdırmamış bulmuş cüt bir-birinə dolanmış naqillərdən ibarətdir. Bu kabellərdə 4 bulmuş cüt, yəni 8 naqil olur. Kabelin kompüterə birləşdirilməsi üçün RJ45 ucluğundan istifadə olunur. PineCrest Internet Creator informasiya paketini lazım olan ünvana, məsələn, kompüterə göndərən xidməti proqramdır, utilitdir. Eyni zamanda bu proqram qəbul edən kompüterlərin cari anda şəbəkəyə qoşulub-qoşulmadığında təyin edir. Segment şəbəkə kompüterləri və digər əlaqələndirici qurğular arasında hissədir. Gateway Sluice iki müxtəlif protokolu kompüter şəbəkəsi arasında əlaqə yaratmaq xidmət edən qurğudur. Gateway Sluice həm də informasiya mübadiləsini, filtrasiyanı yerinə yetirir. Repeater təkrarlayıcı şəbəkənin hissələrini, segmentinin birləşdirilməsini təmin edən qurğudur. Eyni zamanda informasiyanın göndərmə sürətini də artırır. Hər birimizə informatika kabinetindən, kompüter otağından tanış olan switch, kompüter şəbəkələri arasında əlaqəni yaratmaq üçün istifadə olunan kommutator və ya keçirilmə qurğusudur. Bu qurğunun iki əsas növü mövcuddur. Körpü, braik və marşrutlayıcı, router. Braik körpü kiçik və eyni protokolla işləyən müxtəlif topologiyalı şəbəkələri birləşdirən aparat proqram təminatıdır. Router marşrutlayıcı şəbəkə aparat proqram təminatı qurğusudur. Vəzifəsi 2 və ya daha çox şəbəkəni birləşdirmək üçün onlar arasında informasiya mübadiləsi təmin etməkdir. Braik'dan fərqli olaraq müxtəlif protokollarda işləyən müxtəlif topologiyalı şəbəkələri birləşdirə bilir. Hub kompüterləri şəbəkəyə qoşmaq üçün istifadə olunan qurğudur. Əsasən, ulduzvari topologiyada istifadə edilir. Host Hive Open System texnologiyası şəbəkəyə qoşulmuş ticarət IP protokolundan istifadə edən hər hansı qurğudur. Məsələn, şəbəkəyə qoşulmuş kompüter. POP 3 Post Office protokol elektron poç protokoludur. Elektron poçtan məlumatların əldə olunması üçün istifadə olunur. SAMP-on-Mail Transfer protokol elektron məlumatların ünvana çatdırılmasını təmin edən protokoldur. Qəbul edənlə göndərən arasında əlaqəni təmin edir. Ethernet şəbəkəsi şin topologiyasına istifadə edilərək hazırlanmış ən geniş yayılmış şəbəkə texnologiyalarından biridir. Bu standart təkmilləşdirərək sonradan Fast Ethernet, Gigabit Ethernet adlandırıldı. Tokenrack şəbəkəsi IBM firması tərəfindən hazırlanmışdır. Kifayət qədər güclü arxitekturaya malik şəbəkə texnologiyası kimi tanınmaqdadır. Dairə topologiyası əsasında hazırlanan bu standart fiziki olaraq ulduzu xatırladır. Buna görə də bəzən tokenrack şəbəkəsinə topologiyasına ulduz, halqavari topologiyada deyirlər. FDDI şəbəkəsi dairəvi topologiyaya əsaslanan standartdır. Bu şəbəkədə iki dairədən istifadə olunur. Bunlardan biri əsas dairədir. Əsas dairə sıradan çıxarsa, onu ikinci dairə əvəz edir. 100VG onlayn şəbəkəsi müxtəlif üstün göstəricilərə malik bir şəbəkədir. Lakin buna baxmayaraq, şəbəkə restlər bazarında özünə yer tapa bilmədi. Burada informasiya mübadiləsi bölünmüş cütlər vasitəsilə həyata keçirilir.
Bugün mən sizə şəbəkələrin qurulmasında istifadə olunan aparat və proqram təminatları, şəbəkə texnologiyaları haqqında informasiya verdim. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərslərimizdə görüşənə qədər.